Azərbaycan cəmiyyətində mümkün təxribat, mümkün təhdid, hər hansı hüquq-qazit hallarla bağlı qəti tədbirlərin görülməsi ilə bağlı Azərbaycan polisinə, Azərbaycan Daxili İşlər Nazirliyinin şəxsiyyətinə göstərişlər verilmişdir. Və bugün Azərbaycan cəmiyyəti bir mənalı şəkildə bu antiterror tədbirləri çərçivəsində üzərinə düşən əsas məsuliyyət əsasən dezinformasiya xarakterli məlumatlardan qəti şəkildə çəkinmələrə tövsiyə edirik və çağırış edirik ki, bu hallara qarşı Azərbaycan cəmiyyətinin hər bir üzvü diqqətli və məsuliyyətli olmalıdır. Bilirsiniz, Azərbaycanda internet platformasında bəzi sosial şəbəkə seqmentləri, xüsusilə TikTok platforması məhdudlaşdırılıb və bu da ondan irəli gəlir ki, təhdidlər var idi, dezinformasiyalar yayılırdı. Və qarşı tərəf təkcə Azərbaycana silahlı formada müqavimət göstərmir, həm də informasiya cəbhəsində Azərbaycanla müharibə əhval ruhiyyəsində köklənmiş vəziyyətdə sosial şəbəkə seqmentlərini idarə edirlər. Tövsiyəmiz, xahişimiz Azərbaycan cəmiyyətinə, çağırışımız ondan ibarətdir ki, hər bir Azərbaycanlı diqqətli və məsuliyyətli olmalıdır. Yalnız dövlət qurumlarının verdiyi məlumatlara inanmalı, aidiyyəti dövlət qurumlarının açıqladığı məlumatlar əsasında hansısa paylaşımlar edə bilər. Bütövlükdə bu günləri Azərbaycan Respublikasının ərazisində olan qeyri-qanuni erməni silahlı qüvvələrinin birləşmələrinə qarşı tədbirlər davam etdirilir. Bu tədbirlər təkcə həmin ərazilərdə yox, eləcə də Respublikamızda buna paralel olaraq ictimai qaydanın ictimai təhlükəsi ilə birgə aparılır ki, Azərbaycan cəmiyyətində hər hansı xoşa gəlməz hallar baş verməsin. Bütün cəmiyyəti birgə olmağa, bu qayda və tələblərə ciddi əməl etməyə çağırırıq.